Böyle Zaps'i götürdük. Tamam. O zaman ilk önce istiyorsanız Reyhan birinci sualıyla. 92. sualdan başlayalım Reyhan. Tamam. Tamam. R yazır ki kimya ve alaka onun hastasını ayırıyor. Demişim ki tarifleri bana sual vermeyin de ne olur. Yani o tarif kitapta var. Videoda izah olunub. Sonra tezden getirip bana sual versen. Konkret bana o sualı verin ki bunu belə deyək de bilirsiniz ama dərk eləmirsiniz. Yani onu mənə sual verin. Mən kitap deyiləm. Mənim vərəqlərim yoxdur. Mən müəlliməm. Mən izah eləmək üçün buradayım. Yani şablon qaydanı təkrarlamaq üçün yox. İndi sənin sualından sənə bir sual verəcəm. Burada konkret olaraq neyi başa düşməmsən? Yani kitabdakını oxumusan ve neyi anlamamsan? Mən orada onun əsas növləri. Orada var idi, sıralanmışlar. İndi sen onları birinci ben sırala, sonra ben onları izah edeyim sana. Ne var idi orada? Orada sırayla var idiler ya. Esas növler diyen de. Hidrojen rabitesi, yanınızda mı? Kovalent rabite, metal rabitesi, sonra ne var idi? Rabitesi. İyon rabitesi, belli. Sonra hansılar bölünürdü öz aralarında? Bölünen var idi. Biri bölünürdü bir neçe yere. Biri bir neçe yere bölünürdü. Hansıydı o? Aa, kovalent rabıta bölünürdü uşaklar. Hansı yerlere bölünürdü? Abla, hele yay tatilde siz böyle okuyorsunuz. Ders atsanız da sinyatör okuyorsunuz. Hı? Sizin bəxtiniz orada gətirib ki, Quba'da yaşayır. İndi Rüyanın o cəhətlərini bəxti gətirməyib. Onun bəxti gətirməyib. Ama bizim bəxtimiz orada gətirib ki, Quba'da yaşayır. Yani yer sərindir. Bir ağacın gölgəsinə getdinsə, kitab oxumaq üçün normal atmosfera yaranır. Yani o cəhətdən indi yayda əgər vaxt edib oxuya bilmirsinizsə, öyrənə bilmirsinizsə, düşünməyin ki, dərs aslanda hər şey yaxşı olacaq. Yaxşı olmayacaq. Daha çox sıxılacaqsınız yani. Bunu bilin. İndi hansı növləri var idi kovalent rabitənin? Polar Yox. ve gayri polar Əla. memkolün Əla, əla. Beyin işe düşür. Polyar ve gayripolyar var idi. Da onlar neydi soruşmuram. Çünkü hamısı orada izah olunmuş. Dündür ya. Sen konkret sualın nedir? Yani sen neyi başa düşmemişsin? Ya. Sesin gelmiyor. Mem orada onlar niye iki yere bölünür? Neler? Polar ve gayri polar olarak. Ha, indi onu mənə başka biri izah edəcək da. Çünki bilirsiniz o bölünmə səbəbi nədir? Necə olandır rabitəyə polar kovalent deyirik, necə olandır geri polar kovalent. Bunu bilirsiniz sizce. Uşaklar, videolar rahat değilse, videolar aydın değilse, mənə deyin, bak, hani, ben görüm. Bak. Burada benim spisokum var. Spisoku gösteren de özüm itirəm. Ha, burada benim spisokum var. Görmeli olduğum işler. Değil mi? Oraya o videonu da ilave edeyim ki bu videonun şuraları başa düşmüyor. Ben bunu değiştireyim. Eğer indiğe kadar da problem olmuyor. Da, yani o mənada değilim. Daha rahat çekim. Daha uzun çekim. Bunu mənə deyin. Ama orada olan materyalı öğrenmeyip gelip mənə demeyin ki başa düşmedim. Yani başa düşmemek farklı bir şeydi. Gəlin razılaşaq da. Öğrenmemek farklı bir şeydi. Ya bunlar birbirinden dikkati karıştırmayın. Öğrenmek sizin işinizdi. Başa salmak benim işimdi. Şimdi buyurun. Yani rabite nece olan ona polyar değilsiniz, nece olan da geri polyar. Budu da. Bak budu. Yani müəllim size öğretmiş. Bunu yadda saxlayın. Müəllim öyrətmiş, şagird öyrənir. İndi siz onu öyrənməliydiniz mi ya yox? Gəlin açıqlanışaq. Məncə öyrənməliydiniz də. Yəni ən azından rabitə çıxanda qarşınıza polar kovalent hansıdır, qeyri polar kovalent hansıdır seçmək sizin işinizdir. Hələ öyrənməmişsiniz. Yəni mən nə edeyim? Deyirdik ki, eyni elektromənfiliyi olanda, yəni elementlər eyni olanda. Misal üçün hidrogen, hidrogen, xlor, xlor. Yadınızdadır mı?
Bu zaman ama gayri metal olmalıydılar da metal olabilmezler. Gayri metallar arasında yarına rabıtaya değirdik gayri polar. Yani burada polarlaşma yoktu. Gayri polar adından da hele görünür. Gayri yani polar değil. Ama biri diğerinden farklıydıysa yani elektromenfi yeni değilse hatta şeyde de göstermiştim onu simülatörde de göstermiştim yanınıza mı? Oo tolba yanınıza düşüyor. Orada da göstermişti. Farklı dilerse bu zaman elektron bulutu sürüşür. Yani birinden diğerine doğru çekilir ve rabıtaya inir. Polyarlaşmaya başlar. Ve rabitede dipol emele gelir. Ve siz orada artık plus minus yazsınız. Kime plus yazırdık? Gülce yoksa Zeyfe? Ben Zeyfe. Doğru. Doğru. Ve Zeyfe niye plus yazdığımızı kim diyer? Ben elektronu elektronun ihtiyacı olduğuna göre. Doğru. Elektronu yitirdiğine göre orada nüve daha bir şey diyeyim. Toleranstı. Tolerans diyelim. Ne diyor ona? Terisliği çok olur. Yok. Elektronerisliği çoğalıyor. Authority da yani. Authority nerede Azerbaycan'da? Hegemonluk da biraz cobut çıkır. Yani ki nüvenin tesiri orada daha çok özlü hissettirir de. Yani elektron azalır diye böyle. Başka? Ha. İndi Röya. Sen sualını sındırdığımı başa düşürem. Sual tamam kırıldı gitti. Tam burada sen de günahın var ya kabul ediyor. Biraz az okumuştum. İndi konkret de görün burada neyi başa düşmemiştim. Ben başa düştüm. Açtık lazım. Tamam. Eğer elave nasıl olsa denen. Ama yine diyelim kitaptaki tarifi getirmeye sual vermeyin. Yani onun için hakikaten vaktimiz yoktu. Her aslında bizce saat koşulabilir ilk günde. Böyle. İndi soru verim sanki anhidridler ne? Aha. Anhidrit sözünü gelin birinci dekod eliye uşaqlar. Hidro ne de orada? Hidro. Su. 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 Su, belli. Bakın. Zerrecik var. Bir de antizerrecik var. Düzdü mü? Aha. Sinonim var, bir de antonim var, düzdür mü? Onda ant orada ne olabilir? Ne nece bir şekilde olabilir? Eksekici. Eksekici, aha. Onda anhidrit sizce nece bir şeydi? Su ile birleşebilmeyen. Yok yok, suyu birleşmeye katmayın. İçinde suyun olup olmaması da mesele. İçinde su yoktu. İçinde su yoktu. Doğru. Kenan dedi. Anhidritler. İçinde su olmayan maddeler. Yani kristal hidratlar var ha. Aslında onların suyunu çıkarandığı içinden onlara anhidrit diyebilirdik. Ama o terimini kristal hidratlara işletmedik. Böyle diyeyim. Onlar da diyebilirdik. Yani anhidritler. Sadece anhidritlerin bazı güzel özellikleri var. Nedir güzel özellikleri? Bunu çok dikkatle kulağısın. Bu hissiye. Bakın kristal hidrata niye anhidrit diyebilmirim? Bunu diyeyim. Çünkü mentikle tuzla yani suyu çekmiş duzla, yani kristal hidratın özüyle, kuru duzun, yani susuz duzun, kimyevi hastalarında hiçbir fark yoktu. Bakın bu önemli bir şeydi. Ona göre ona anhidrit diyebilmirik. Ama anhidritlerde neler olur? Su molekulun içinden ele çıkır ki molekulun forması değişir. Maraklı bir şey. Bu neler başa düşebiliriz? Bakın, şekiller onsuz da daha mürekkepti. Şekle keşte işine başlamayasınız. Biri var ki, su molekulun özden birleşir ve sen bunu ayırırsan. Bu zaman molekulun sağlamlığını, yani bütövlüğünü pozmursan. Molekulun bütövlüğünü pozmayan da o hemen molekul olur. Yani misal için mis sulfat hansı reaksiyonlara girirse, mis sulfatın kristal hidratı da o reaksiyonlara girir. Yani burada bir fark ortaya çıkmış. Buraya kadar aydındı mı? Ben de. Aha. Ama anhidritlerde siz o suyu molekulun içinden kopartırsınız. Yani bir nevi molekulu sökürsünüz. Oradan bir H2O çıkardırsınız. Yani 2 hidrojen 1 oksijeni götürürsünüz. Sonra molekulu tezden yığırsınız. Artık hemen molekul olmadı axı. Siz oradan ne götürdünüz? Əlavə atom çektiniz de şöyle. Kim çattı? Ha, bu zaman artık H2O yeni kalmalıdır mı sizce? Kimyevi eyni kalmalı ama fizik yok. Hiç vak. Bak yine diyelim molekulun içinden atom çıkartmışsansa molekul değişilip onun hassesi hiç vak kalabilmez eyni. Anladım ben. Birce dene beri olsa atomu yerinden götürmüşsense o artık başka madde. Bize H2O, H2O2 eyni maddeler mi? Hemen. Olabilmez yani. Anhidrit tam aydındı. Kristal hidrattan fergini başa düştünüz mü? Yani çok okşuyorlar birbirlerine. Tam aydın. Güzel. Bu sual koşmaya. Aferin.
Soru yazır ki granit neye göre hava ile mukayese edilir? Fiskan sualını getirmeye verir. Yaxşı izah eləməyə çalışıq bunu. Deməli, bu ümumiyyətlə dalğanın yayılması ilə bağlı uşaqlar. Dalğanın yayılması ilə bağlı nə deyə bilərik? Və belə bir şey deyək də sizə. Bax, normalda... İkinci sinifdə mən fizika dərsini keçmişik də dalğalar haqqında. Hə, orada var. Sadəcə mən bir şey demək istəyirəm. Hava molekullarının, hava molekulu deməkdir. Yəni, hava molekulu bilirsiniz ki, səhv bir ifadədir. Hava hissəcikləri deyək. Bunların arasında boşluq var, düzdür mü? Boşluq varsa, deməli, bu rəqs ki var, dalğa. Bu rəqsin bir, belə deyək, da hissəcikdən digər hissəciyə ötürülməsi vaxt aparır. Çox cüzü də olsa bu vaxt aparır. Çünki hissəciklərin arasında nə var? Boşluq var. Bu hissəcik cing eləyib, bu bizdən cing elətdirənə qədər, müəyyən qədər nə gedir? Vaxt gedir. Amma bu granit kimi materiallarda, yəni ki, hissəciklər bir-birinə kompakt yığılan materiallarda da, əgər hissəciklərin yerində oynamaq imkanı məhdudlaşdırılmayıbsa, yəni ki, hərəkət edə bilirlərsə, bu zaman gələn dalğanı artıq çox rahat şəkildə qonşu ötürə bilirlər. Ən azından qonşu ilə aralarında heç bir məsafə yoxdur da. Tez ötürürlər. Yəni, təsəvvür edin ki, kətdə xəbər yayılır, bir də şəhərdə xəbər yayılır. Harada xəbər tez yayılır? Şəhərdə. Çünki niyə? Bir nəfər deyəndə bütün podyez bilir və salam, 60 nəfər bildir. Aydındır yəni niyə? Granitdə daha tez yayılır deyə bilər. Aydındır. Sonra, niyə qaynar su? Soyuq suya da. Qaynar su, soyuq suya nəyə da? Mən nə vaxtdan görürəm, dedim, yəqin kimya müəllimi bilər deyə soruşdum. Olar, düz eləmişsən. Özü zapisi qoşmuşsunuz ki, bilməsə qoy zapisi çıxsın. Yaxşı, gəl izah eləyə onda. Deməli, qaynar su ilə soyuq su. Məsələ budur ki, bax, bunu belə izah eləyək də. Sənə bir sual verim. Səhər tezdən yuxudan duranda daha çox kalori xərcləyirsən, yoxsa axşam yatmazdan əvvəl? Nə fikriniz var? Səhər duranda mənim. Maalesef. Səhər duranda çox kalori xərcləsəydin, onda heç kim kökəlməzdi. Axşam yatmazdan əvvəl daha çox deyilirsiniz, kalori xərcləyirsiniz. Bilirsiniz bu nəyə ilə bağlıdır? Səhər yuxudan duranda bütün orqanizm yuxudan təzə ayrılır. Və siz o qədər də fəal deyilsiniz, belə deyək də. Amma axşam bütün orqanizm fəaldır. Danışırsınız, söhbət edirsiniz, o yana geçsiniz yatmağa, düzdür mü? Bir saat səhərdən götürün, bir saat da axşam üstündən. Görəsiniz ki, axşam üstü daha çox aktivsiniz. Aktivsizsə çox kalori yandırırsınız, çox şey edirsiniz. Yəni ki, nə deyirlər, çox enerji işlədirsiniz. O zaman məsləhət nə görülür? Səhər tez durun, axşam 11-dən oyana qalmayın, yatın. Yəni, normal qızıl qayda belədir. İndi, gələk bura, yatmağa qoyduq qırağa, bura gələk, biraz beynimiz oyansın. Soyuq suyun hissəcikləri səhər yuxudan duranlar kimidir. Yavaş-yavaş hərəkət edirlər. Belə, asta-asta. Amma qaynar suyun hissəcikləri nətərdilər? Onlar belə aktivdirlər. Hərəkət edirlər. O zaman siz deyin görüm, qaynar su enerjisini tez itirər, yoxsa soyuq su? Qaynar su. Doğru. Əgər siz suyun soyma qrafikinə baxsanız, görərsiniz ki, su birdən-birə tez soyuyor. Soyandan sonra geç soyur. Çox maraqlı bir şeydir. Axtarın internetdən baxın. Yəni suyun soyma qrafikinə baxın. Temperaturu yuxarıdan aşağı tez düşür. Tez. Soyması tez baş verir. O ki, müəyyən bir temperatura çatdı, ondan sonra yavaş-yavaş soyur. Yəni ki, ürəyə də onu demək istəyir. Amma əslində, bu sizi çox aldatmasın, ha? Bizə nə demək istəyirəm? Onsuz da gəlib axırda düşdükləri temperatur eynidir. Yəni, sən deyirsən, tez soyur, hara qədər soyur, gəl bir də onu fikirləşək də. Məsələn, əlində bir su var 30 dərəcə Selsiyusda, bir su da var, məsələn, 90 dərəcədə. Bu 90 da hoppanıb gəlib düşəndən sonra 30-a, 30-dan sonra bu 30 da eyni qədər soyacaqdır. Yəni, bunların ikisindən də sən 5 dərəcə olmaqlarını gözləyirsənsə, baş düşdə eyni vaxtda fikirləşsən. Yəni, o cür bir şeydir, başa düşürsən, Röya. Yəni, 90-dan 30-a qədər qaça-qaça gəlir, amma 30-dan 5-ə qədər eyni sürətlə gedirlər. Belə, yəni bu da izah edir. Buyurun, təşəkkür edirik. Bu nədir? Nübarın bir sualı var. Müəllim, Eno niyə onun... Nə? Eno'da niyə onun? Eno'dan soruşmaq lazım. Hədə oxşu gəlinə. Səncə niyə olar? Sən öz fikrində görəm.
Ben orada oksijenin valentliğini 4 götürmüşüm. Ama 2 olmalıydı. Yani sehpeyi yazmışım o misal. Möhteşemsen, sehpini başa düşürsen. Şimdi sual sehp götürmüşsense onda 94'e cevap vermeli değiliz, değil mi? Verme. Güzel. Buradan da bir 5 dakika kanaat edelim. Başka sualınız var mı? Şifayı vermek istediğiniz sual. Hayırmam yoktu. Evet. Ev tapşırığınız tekrardı güzel insanlar. Biziz niye? Biziz niye? Çünkü ben burada oksit esas turşuduzdan sual görmüyorum. O zaman neymiş efendim? Hemen videolara bir de bakırmış. Etiraz olan var mı? Ben o videolardan bakabilmemişim. Test üstüne düşmüşüm de. Ve kimyan talebe kabul kitabından okumuşum. Videoları çok bakabilmedim ama onlara mutlaka gelen derse kadar bakacağım. We hope so. We hope so. Ümit edeyim ki hele olacak. Neyse, keçek testleri onda. Dediğimiz gibi ev tapşırığını bu defa da grupa yazdım. Demeli oksit esas yani yazmak. Ben görüm bu arada bu esas turşu yazdık. Turşu tuz video tekrar izlemeli virgül suallar yazmalı. Sualı olan var mı? Yoktu. Gittik. Onda testleri götürüyorum. Testi kabaca kimse çekebilir suallar. Arada da bizim testimiz. Taptım. Çeymin kabaca. Bir şey tapmışım. Bildiğime PDF download it ve nedir? Define your downloads here. Manage deyir ki files added on the open. Ha yaxşı. Qat et. Hara yığıran istəyirəm mənim faillarımı. Niyə belə edirik? Niyə ənənəmizi saydı? Aa, bu da çıxardır yuxarı. Kötü çocuk. Neyse. İndi deyir burada təzən saxıram filə. Yaxşı. Ömrümüzü, günümüzü. Heyf elədim. Aha, bir şey. Oldu. Test necədə kalmıştı uşaqlar? Dörtte. Buyurun. Test dörtte birinci sual. Hansına bakın. Dört. Dört hamınız ağladı. Hak görək nə deyib ki ondan barışa bilməmiz. İndi birinci mənə zəhmət olmasa izah eləyin görüm. Elektron vermək deyəndə nə başa düşürsünüz? Oksijen dərəcəsinin artması mı yoxsa azalması mı? Artması mı? Aha, doğru. O zaman burada harda dərəcə artıb? Dərəcələri təyin etməyi də bəlkə bilirsiniz. Məncə bilməlisiniz. Sizin ekranı mən niyə görmürəm? Hə, buradasın. Hə. Burada dərəcə neçədir? Yəni, o da dərəcə neçədir? Azotcu. 2. Mənfi 2. Müsbət. Müsbət 2. Yəni, o 2 neçədir? 2. Qocatdı zeyni məni. Tez olun. Abla, bu video ders deyil, bu distant dersdir. Siz danışmalısınız, mən regulovka verməliyəm, direkt eləməliyəm ama siz bunu etmiyorsunuz. 4. 4, doğru. Elektron alıb mı, verib mi? Verib. Bizə də bu lazım deyildi mi? Bərmə. Biri bu. Davam edeyim, mən baxıram, səhv olsa deyəcəm. Davam edeyim, görüm. Amcağımız 1 ve 3 olurdu. Ne bildin 1-3'dü? Peki 1-2'di. Çünkü 1-2'sinde düşür aşağı. Ne düşür aşağı? Oksijen derecesi. Bence sen bilir hesabla. Telesme Nubar, telesme. Stasla. Düşmürmem, çoxalır. Aa, görsen ama Kenan baş işledir ya orada. Alaldı. Artır. Çünkü -3'ten gelir ara Kenan.
Sıfıra. Bəli. Gördün mü Nübar? Hiçbir şey göründüğü gibi değil. Tamam. Üçüncüde ne baş verir? Kim diğer? Meğerim oksitleşme derecesi 7'den 4'e düşür. 7'den 4'e düşür. 7 ne hesabla biz de bakaq da. 7'de orada 7 nətər tapılır ki? Mən bilmirəm o 7'den tapmağı. Mən müsbət 5 olur da orada. Ay sağ ol. Hara düşür müsbət 5'den? Müsbət 5'den müsbət 4'e. Müsbət 4. Süper. Hadi. Sağınız var. Xeyim. Növbət sağ ol. 5 mənim. İndi mənə deyin görün bu əks söz özünə oxşayan düşərgə əksəsi nədir? Biz nəyi axtarırıq? Nə deməkdir bu əks söz? Nəyi axtardığımızı bilmirik amma axtarırıq, hə? Deyir axtaranlar tapmaya bilər amma tapanlar axtaranlardır. Nə oldu? Nə deyək söz-özünə? Ay, sağ ol. Ən sevdiyim səhnələrdən birinə gəldik, çıxdıq. Geri dön, geri dön, geri dön. Belə bir mahnı var ya, baxmısınız. İndi bu sual üçün həm mahnını oxuyuruq. Bir zəhmət, ək söz-özünə nədir? Baxırsınız kitabdan, öyrənirsiniz, ondan sonra bunu həll edirsiniz. Hə, yenə də həll edə bilməsiniz, mən buradayım. Qaçan yerim yoxdur ki. Amma onu öyrənin, yaxşı mı? Bilin ki, ək söz-özünə nədir? Ondan sonra sualın üstünə gəlin. Başa düşdünüz? Ben. Sonra başka ne var? Sekiz mi? Sekiz. Michael Douglas. Oh, hə. Burada sual doğrudan da biraz baş işletmeli sualdı. Deyin niyə? Çünkü sual sizden cevabı iki kriteriye göre istəyir. Birincisi deyir ki, əmsalların cəmini müəyyən edin. Amma deyir, hamısını götürməyin. O əmsalların cəmini tapın ki, o tənliklər nədirlər? Molekul daxil edilər. Necə? Onlar molekul daxil edilər. Birinci gəlin molekul daxili, molekul arası söhbətini həll edək, sonra dərəcələri toplayarıq. Yaxşı. Molekul daxillər burada hansıdır? Molekul daxili olanlar hansılardır uşaqlar? Bir dənə də ola bilər. Yemin etsən olmalı deyil. Bir dənə də ola bilər. Hansı ola bilər? Abala nədir molekul daxili? Heç onu deyin. Qalanını mən kömək edeyim. Bu videonu paylaşmayacaqdım amma hamıya açıq paylaşırdım. Nədir molekul daxili? Gözəl insanlar. Molekul daxilini bilmirlər, gəliblər ki, tapışıq həll edəcək molekul daxilini. Ay, olmaz belə. Heç kim bilmir? Ha, tamam. Ay, sağ ol. Bir zahmət, bir zahmət. Bunu da molekul daxilini öyrənin. Yenə həll edə bilməsiniz, gəlin buradayım. Qaçan yerim yoxdur. Hə, 1-3-5 buradayım. Gəlin, mənə deyin ki, məlim, bunu siz bizim üstümüzə göndərdiniz. Bu bizi yenə əzdi keçdi. Saxlaya bilməliyik bunu deyin mənə. Onda kömək edəcəm. Amma birinci konsepsiyaları öyrənin. Bilin ki, nə axtarsın. Sonra növbət sual nədir? Hansı sualdır? Da sual verməyə qorxurlar. De ki, Anan, de. 14 mə? 14. 14-ə qədər var kimdəsə? Xeymə. Yaxdır. Təyini bir olur. Hə, heç. Bu heç. Bunu yazaq. Bunun sözüm yox. Bu mənim sualımdır və düz də saxlamışız bunu. Buna əvvəlkilər mutfilm idilər. Niyə saxlamışız bilmirəm. Deməli, ilk öncə yazaq bunu. Çünki yazanda daha rahat aydın olur hamımıza. Yazmıyım. Oyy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 
Evet.
Gözdüyürük. Aha. Geldi Meşgale Geyikler 2. Demeli, ilk önce neylemeliyiz? Kimin fikri var? Varsa deyin, sonra ben başlayayım. Birinci adımımız ne olmalı? Kim yer? Emsallaştırmamalı. O ikinci adımımız olacak. Çünkü ondan evvel etmeli olduğumuz bir iş daha var. Emsallaştırmadan evvel bizden burada ne talep olunur? Oksitleşme dereceden tapma. Ay sağ ol. Seçme derecelerini tapmasan ne tane emsallaştırırsan hansı üsulla? Demeli brom 2 stegelay natrium OH buradan alınır natrium brom stegelay natrium brom O3 stegelay H2O. İndi güzel insanlar. Hörmətli Əlahəzrət şəxsiyyətlər, mənə dərəcələri çıxara bilirsiniz, yoxsa özüm edeyim. Ben brom 2'de 0. Sıfır, aha, qəşəng. Natrium aşırı natriumun da. Bir. Müsbət, mənfi. Müsbət. Aferin. Müsbət. Oksigendə. Mənfi 2. Hidrogende. Müsbət 1. Müsbət 1. Doğru. Müsbət bir. Getdi o tarafa. Natrium. Bir. Müsbət. Brom. Menfi bir. Menfi bir. Doğru. Natrium burada. Bir. Müsbət bir. Müsbət Bir. bir. Müsbət bir. Brom. Müsbət beş. Müsbət beş. Aha. Oksijen. Oksijen. Menfi iki. Menfi neçe? İki. İki. Ara. Hidrojen. Müsbet bir. Oksijen. Oksijen menfi. Menfi. Süpersiz. Şimdi değişenler kimlerdi? Ben brom sıfırdan müsbet beşe gelir. Brom sıfırdan gelir müsbet beşe. Sıfır. Müsbet 5. Sonra Ben başka yoktu mu? Başka yoktu yoktu. ben. Bəs bir Yoktu element ben. nətər dəyişib ki? Bir element nətər dəyişib ki? Biz başta dedik axı. Dedik ki bir reaksiyada oksidləşir. Necə? Deyir o ya. Oksijen. Hayır, oksijen dəyişmir. Dedik ki bir reaksiyada bir oksidləşdirici varsa mütləq Hidrojen. orada bir tane var. Mütlak orada bir ne var? Redüksiyon Redüksiyon edici. edici var. Hani bir redüksiyon Hidrojen. Of, yordunuz adamı. Brom diye yine de uşağlar. Brom. Çünkü brom yine de sıfırdan. Bu defa gelir ara. Mersi Sabahınız xeyir ama gece ayrılırsınız ey. Bu da belə. Ha, bu neçə elektron hesabına keçir? Aa, bu arada brom bir dənə deyil. Axı brom neçə dənədir burada? İki. 2 dənə. İki Bunu tane. nəzərə alaq. İndi deyin. Yo, Neçə elektron? ben bu işçede. Yo yo yo. Əmsala baxıram. Başka şeye baxmıram. Əmsala göre koydum bu ikini. Ha. İndi deyin görüm. Burada sıfırdan beşe gitmek için. Ne Beş olmalı? elektron içeriyor. İtirip. Beş elektron içirmeli. İtirip. Ama neçe brom bir yerde itiripler bu 5 elektronu? İki. İki. O zaman ne olur? On. Doğru. Ben. Üzü istedim. Bir tane telefona cevap vereyim. Siz bunu fikirleşin de alın. Su alabilir miyiz?
Olsun, bir tane alırsa bir yerlerde bakarsın, bir şey yaparsın doğru. Çünkü yeri olmaz. Kışlarda alınmıyor. Tamam, olur. Tamam. He, ne oldu? Ne dediniz? Ne dediniz buna? Müspet 2 elektron. Müspet 2 elektron. Plus dediniz, 2 dediniz, elektron dediniz. Doğru. İndi keçtik kabağa. Bu oldu 10. Bu oldu neçe? 2. 2. İxtisardan sonra. İxtisardan sonra. 5-1. 5-1. Aferin. 5-2 mi yazın, 1-2 mi yazın? Mən biri birinci bromay, beşi de ikinci bromay. Bir şey unutmadık, bir şey unutmamışıq. Bir ameliyat kalıp. Bir şey daha eləməli. Tersinə çevirməliyik. Vay, görürsünüz. Çox işləmişsiniz, ona görə unudursun. Tersinə çevirdik. İndi kimi hara yazaq? Mənfi birə nə yazım? Mənfi 1 olan yerə nə yazım? Oy, oy, qocalıram, etsindən dərs keçəndə. Mənfi 1, 5, 1, 1. Yox, mənfi 1'ə 5 yazıram. Kimsə düz demişdi, bayaq qaçışdırdı zahirə bildi. Hə, bura 5 yazdıq. Bura nə yazdıq? 1. 1, o yazmadıq. İndi ikinci, bowling oynamağa başlayırıq. Bowlingdə qayda necə idi? Vurdu, düşür. Elə Aysa, elə yerdən vurursunuz ki topu daha çox daş devrilsin. O zaman birinci şariki kimin üstüne göndərək? Yavaş yavaş. Brom. Bromun üstüne. Olar. Bromun üstüne göndərə bilərik. Beşi burada, biri burada. Nə qədər eləyir? 6. 6. Burada 2 var. Nə yazın qarşısına? 3. 3. 3. A, natrium da vəziyyət necədir? 5-i burada, 1-i burada. Necədir natrium? 6. 6. Bura nə yazım? 6. 6. Sonra bu nədir belə? Hidrogen, 6 hidrogenim var. Sizin qarşısına nə yazım? 3. 3. Oksigeni özünüz yoxlayın, görün düzdür mü? Bəlməm, o düzdür. 6-sı orada, 3 orada, 3 orada, düzdür. İndi, mənə deyir. Üzrə 6 mol brom reaksiyaya girir deyir. Düz mü fikirləşir? Mən biz yox. Ondan misal 3 yazmışıq. Yox, bir dəqiqə, şərtdə deyir o. Mən elə bildim, o da bənddə. Hə. 6 mol brom reaksiyaya girir deyir. O zaman bizim tənlik deyil də bu. Düzdür mü? Bu bizim tənlik deyil. Əslində onun bizə dediyi budur. Deyir, 6 burada olsa başlayır. Üzə bu 6 olmur. Bu olur nə? 12. Bu 5 olmur. Bu olur 10. Bu 1 olmur, olur 2. Bu da 3 olmur, olur neçə? 6. 6. İndi yoxlayım. Yoxlayım variantları. Oksijen kimdir? Nə qədərdir daha doğrusu? Birinci tapın görüm, oksijen hansı bromdur? Yəni natrium bromdakı bromdur, yoxsa natrium bromoşdakı bromdur? Natrium bromdakı. Natrium bromoş, natrium bromoşdakı, bromdakı yox. Natrium bromoşdakı. Onda oksijen nə qədərdir burada? Ay Allah, yazmışam da üstünə. 2 dənə. 2 dənə, doğru. O zaman hansı variant düz gəlir üçə? D variantı. D variantı. Sən bunu bildin ama. Kimin nə müəllim? İki səbəbi bildiniz. Kiminlə sual var, versin. Mənim D variantı niyə oldu? D variantı niyə olmasın ki? Bax, əslində normalda tənliyin altından yazaq da. 3 mol buradaydı. Düzdürmü? 6 mol buradaydı. 5 mol buradaydı. 1 mol buradaydı. Və 3 mol da buradaydı. Düzdürmü? O sizə deyir ki, mən deyir bunu 3 yox 6 götürürəm. O bunu 6 götürən kimi avtomatik bütün rəqəmlərdə 2-yə vurulur da. Yəni normalda burada oksidləşməli olan miqdar belə deyək də 5 mol idi. Artıq 5 mol deyil. 10 mol. Reduksiya olunan miqdar sonra. 5 mol deyil, artıq 10 moldur. Burada 1 olmalı idi. Artıq 1 deyil. Necədir? 2-dir və belə-belə yedirik.
Sağ ol lan. Xeyr, mənim yoxdur. Yani başka? On altı. Ha, 16'nı yazar. 16. Belki de problem olabilirdi sizin için ama bakalım göre ne var. İndi. Bunu götürək. Bu daha rahat olacak. Bu alacak. İndi. Bura baxırıq. Bizi deyir ki N-i tapın. Birinci bu N haradadır onu tapaq. Aha, N oradadır. Tamam. Problem yoxdur. İndi bu tənliyi bir bura köçürdüm. Görüm ki kimdə nə var. X2 deməli oksigen neçə? 7. Başın üstündə nə var? Mənfi 2. Bunun üstünə gəlir 6 dənə. Deməli Y2. Y2-nin başında da mənfi var. Və bunun da üstünə gəlir 14 dənə. Deməli hidrogen müsbəti. Və buradan da alır 2 dənə. Deməli X-in üstündə N. Üstə gələk Y2. Və üstə gələk də ki 7 dənə. H. 3-2. 2-O. Tamam, onu düzeltelim. Ben 3-ünü görmemişim. 3-2 belə. Deməli, baxmaq görmək deyil da hər zaman. Baxmaq fərqli bir şeydir. Görmək fərqli bir şeydir. Belə. İndi, biz burada ne eləməliyik? İlk öncə bizi bir şey maraqlandırır. Bu yen kimin üstündədir? Bu yen həm o X-in üstündədir. Bu X-in ilkin yükünü bilirik mi? Bilirik. Deyin ki, hardan bilirik? Görün, sizə nə deyəcəm. Deməli, X'in ilkin yükünü bilirəm, X'in son yükünü bilirəm. Burada yükünü dəyişən bir dənə element olmalıdır ki, onu da təyin edək. Hansı başqa element orada yükünü dəyişib? Hidrogen. Doğru. Hidrogen ilə oksigen sabit olduqları üçün dəyişməli olan kim idi? Y. Y də dəyişib, Y də gedib bura. Məntiqlə ikincisi olmalıdır burada. Çünki mən bayaq da qeyd elədim. Biri elektron alıbsa, kimdənsə alıb da, yəni belə deyək ki, göydən zəmbillən inməyib ki bu elektron, yəni kimdənsə alıb bunu. O zaman nə olur? O zaman ilk öncə burada X-in yükünü birinci formulda təyin edirik. Mənə deyin görüm, o ionda X-in yükü nə qədərdir? Müsbət 7. Sabahınız xeyir. Qaytararam sizi o iondakı yük təyini var, ona aid 100 tapşırıq verərəm. Gedib işləyərsiniz. Bir hafta vaxtınızı alır, ama öğrenersin. İonda 3 təyinini kim bilir? Mənim 5. 7'nin 2, 14. 14'dan 2'sini çıxdınız, 10. Bir dakika. 7'nin 2, 14. 14'ün üstüne 2 geldi, 16. 16'ın 2. Düzde. Necə hesabladın? Düz tapsan. Necə hesabladın? Ben hesabımı bilmirsən. Həm 8 olmalı. Yox, 8 olmalı deyil. Sən deyən düzdür. 7-ni 2-yə vurduq. Neçə elədi? 14. Mən 14-ün üstünə də 2 gəldik. Gəlmədik. Bunu çıxdıq. Hə. Çünki o tərəfində olacaq axı o. O tərəf var. X-in qabağında. Boşluq oradadır da. Orada hansı element var imişsa, biz bu elektronu ondan alıb buna vermişik. İndi bunu qaytarmalıyıq axı geri. Onda 14-dən 2-yə çıxırıq. Alırıq 12. 12-di 2-yə bölüb 6 alırıq. Başqa kim fikri var? İstəyirəm cırmaqlaşasın sizin sualına. Problemi görən kimi o problemin üzərinə gedərsiz. Yaxşı. İndi bir sual verim sizə. Bu mənfi 2 var ha. Bu iyonun artıq yüküdür yoxsa əskik yüküdür?
Artı. Artı. İndi nübar onu düzeleyip mi çıxdı yoxsa üstünə mi gəlməliydi? Üstünə gəlməliydi. Düzələdi çıxdı. Niyə? Çünki bayaq özdədi axı. Bu bunun nəyi idi? Artığıydı da çıxmalıydı. Doğru. Bu bunun artığıdır. Bu yükü almazdan əvvəl bu nə idi? Yəni bizi o maraqlandırır. Aha. Sual yoxdur? Xeyr mi? Gözəl. O zaman burada nə tapdı nübar? Müsbət 6. Müsbət 6. İndi bu tərəfdəki yüksən yükünü biz bilmirik. Tamam, ora mən en yazım. Çünki onu hələ heç kim bilmir. Biz de bilmirik. En. Ha. İndi gəlir bura. İlik burada neçədir? Mənfi 1. Doğru. Dekatonluğunda mənfi 1 olur. Çünki yükünə bərabər olmalıdır. İndi keçdiyiz bu tərəfə. Burada nədir? 0. 0. Bir şey unutmadıq ki burada biz. Bu 0 məsələsində. Mən əmsal. Ay, sağ ol. Əmsal. Neçədir əmsalı? 3. 3. 3-ü də neçə vurmalıyıq? 0-a. İndeksinə. İndeksinə. Oradan cəmi nə qədər y var? 6. 6 dənə y var. Doğru mu? Burada 6 y var. Bu da 6. İndi 6 dənə y 1-dən 0-a gedəndə nə qədər elektron itirmiş olurlar? 1. Minus 6 elektron. Çünki bir hərəsi birini itirəndə 6-sı 6-sını itirir da. Anlamadınız? Anladım. Ha. Burada başqa heç kim yoxdursa, bu 6 elektron hamısı kimə keçib? X-a. Doğru. O zaman X bunu plus 6 kimi görür. Yəni təsəvvür edin ki, bank hesablarıdır da biri pul göndərirsə, o şey pul alır. Birindən minus, birindən plus. Aydın da. O zaman plus 6 elektron. İndi nəyin yək? Qalanı siz deyin. Baxın, bizdən istədiyi, sayıdır. N-in sayıdır. İndi, biz yuxarıda da X haqqında da bir şey unutmuşuq. Kim deyər, X haqqında nə yazmamışıq? Yuxarıda mənim 2X üstü N-in 2X-in çanı. İkisi qalıb, doğru. Bura bir 2 yazdıq və burada nə yazdıq? 2 yazdıq. İndi, 2 nəfərə bir yerdə 600 min pul gəlib. Adama neçə min pul düşür? 300 min. 300 min olsaydı neyin yani? Bəli, 300 min pul düşür adamı. Deməli, burada da enin yükü nə olur onda? 3. 3 olmağına 3 olur. İndi yaxşı ki, testdə o yoxdur. Plus minus 3 söhbəti yoxdur. Bəs plus minus 3 söhbəti olsaydı, niyə plus olardı sizcə? Mənim 3 elektron alıb. Alıb, 6-dan hara keçib? 3-ə. 3-ə, babəri. Aydın. Sual yoxdur? Xeyr mə. Yəni, buradan da yazaq ki, en bərabərdir 3-ə. Kimin sualı var? Yoxdur mən. Rəyə aydın olmayan bir şey var mı? Yoxdur mən. Yoxdur mən. Gözəl. Varsa deyil. Nə var burada başqa? Neçəyə baxırıq? Məndə bitti mən. Diye başka kim desen? Yoxdur. O zaman tamam. O zaman ben her ehtimala karşı bilirəm siz çok belə deyək də diligent studentsiz. Yani çalışkanlarsız. Ona göre de ben size test atacağım. Şeyin testlerini. Cem de tapım onu. Komitəti gəlir təmizləyim, nə qədər işləmişəm hamısı burada. Ay millət, bizim testlərimiz, papqamız ana, tapdıq. Kimya hazırlıq, yox, bizimki kimya hazırlıq deyil, həmişə oraya girirəm. Bu səhvi eləyə bezmədim, yeni başlayanlar. İndi nə atıq sizə? Deməli, sizə göndərək. Oksid əsas turşudur. Görürsünüz mü? Oksid. Tapsız mənə dediyin, yoruldum axtarmaqdan. Oks. Qeyri üzvləşmələrin mümkünlükləri tapdıq. Buradan uşaqlar T
Test 1'i. Yalnız ve yalnız test 1'i. Bazen elersin. Yani ki mecbur değil elemeye. Çünkü kendi fonsta test 1'in test 2'ni bir yerde vereceğim. Ya yazıram ki vaxtınız kalsa test 1. Yani mecbur değilsiniz. Onsuz da gelen defa test 1'in test 2 bir yerde gelecek. Yani vaxtınız kalsa eyleyin. Yaşı mı? Oldu. Başka benim sualınız var mı Nesa? Bilmek istediğiniz. Yani biz demiyorlar ki yani